Əziz izləyicilər, dünyada və Azərbaycanda baş verən ən son məlumatlardan xəbərdar olmaq üçün kanala abunə olub video haqqında fikirlərinizi bildirməyi unutmayın. Əyani müayinə zamanı müharibə ilə əlaqədar əlilliyinin saxta olduğu aşkar edilən Bərdə rayon sakini Mustafayev Şamayl Hümbətoğlu'nun müayinəni həyata keçirən komissiyanın üzvü həkim ekspert qadını döyməsi ilə bağlı hüquq mühafizə orqanlarına müraciət edilib. Həmin şəxsin həkimə zərbə vurduğu anları sizə təqdim edirik.